Ay uşaqlar, ay qardaşlar, ay yerlilər, ay zemləklər, Azər danışan, kafe Drujba. Qulaq asın, yarım saat bundan qabaq, buxtanın direktoru Yura, Yuri Maysevic, gəldi kafeyə, oturduq, bir 10 nəfər avtoritet ermənilər gəldilər. Avtoritet ermənilər gəldilər. Onların da içində bir dənəsi Rudi Krastovski. Tanıyanlar onu çoxdur. Qulinin sağ əlidir ermənilər tərəfdən. Promoy Sivyazda olan adamdır. Məni qulu ilə Sivyaza çıxartdı. Video ilə özüm tetatet lotu qulu ilə mən danışdım. Oğru qulu ilə. Mən Azər. Birinci Azərbaycan dilində salamlaşdıq. Allah canına sağlıq versin dedim böyük qardaş. Dedi Allah sizi də saxlasın. Sən maddi görüm nə məsələdir? Nə dedim zəhd olub, SMS olub. Qorxuya da qorxu gəliblər ki, sizə pis olacaq, erməni arenda verməyin, çıxın o bazardan, gedin Yevreyin bazarına. Dedi ki, indi rusca danışaq, qoy ham eşitsin. Dedi, kimliyindən asılı olmayaraq, birdən mənim adımdan gəlib deyərlər. Kimins adından, hansı soğrunun adından. Vaşu mat, söhüşlə dedi özdə. Promoy o adamlara helə deyin. Paslat eləyin ki, nə tər işləyibsiniz, işinizdə nə tər buxta bazarında işləyirsiniz, işinizdə də oturun işləyin. Heç kim kimliyindən asılı olmayaraq sizə bir kəlmə, bir söz deyə bilməz. Bunu mən sana deyirəm, dedi Azər, qulu, hamıya da belə çatdır. Dedim mən, kimsə gəlsə, kimsə bizim millətdən belə kimsə SMS yazanlar, dedim qavaqlarına çıxa bilərəmmi, dedi promoy çıx analarına söyüzdə. Nə tər lazımdır denən qulu ilə öldü. Mənim də telefonum Rudikdə var. Rudik dedi, day moy telefon, day tvoy telefon, Rudika telefon. Aziru, qaqda WhatsApp-ı dözdü o Rudikin. Bura nömrəsi də döylü. Ukrayna nömrəsidir bilmək istəyirsinizsə. Liboy vaxtı, ha vaxt, nəsə bir şey olsa dedi, çeyiz Rudik, mənlə sivizasiya ilə görüm kim gəlib. Dalınla da dedi ki, Rudik, qaq ya skazal. Erməni tərəfdən, hansı erməni gedib haradasa qıraqda Azərbaycanlara hücum edibsə, dalaşıb döyüblərsə, tutursunuz. Azərbaycanların zəh gəldi, səsimi kəsti. Davam edirəm. Azərbaycan millətindən haradasa gedib erməninin döyüblər, tutuflar, maşında mı, harada mı bu davalar edibsə, tutacaqsınız siz də, bizimkilər də. Tutuf, nakazat edib, üzr istədib, verəcəksiniz mənim uşaqlarıma. Mənim uşaqlarım nakazat eləyəcəklər orada. Fisio dedi, qutarın bu söz söhbəti. Nə tərgənə dedi, Azər işləyibsiniz, uşaqların hamısına da denən mənim adımdan. Denən ki, qulu bu sözü dedi. Oturun işiniz işləyin, heç kimdə heç ara getmir.